選手のインタビューを始めます。お願いします。それではトキック・ムサイ選手にインタビューを行いたいと思います。まずはライジンオフィシャルからの質問です。いよいよ大会まであと2日となりましたが、現在の心境についてお聞かせください。ヤポンレスミライジン takımının resmi medyasından da ki böyle sual 2 gün kalıp dövüşe ve ne yerde de hazırlıklarınız ne vaziyetleri? Hazırlığımız yüksek seviyedeydi. Biz bu yarışa tam hazırız. Maravlı dövüş gösteririz inşallah. Ren Shugo は試合の準備が整っているので、あとは試合を楽しむのもあっています。面白い試合になると思います。普段の練習環境についてお聞かせください。Gündelik dövüş dövüşe hazırlık mühitimiz hakkında, meşk mühitimiz prosesinin hakkında malumat verir, bir zahmet olur. Yani gündelik meşklerimiz her akşam devam edilir. Artık demeyi ulaşırız, Nagurskan'ın meşkleri kurtarmışız. Çekisanlı prosesindeyiz. Yani her şey öz planlanan, her şey öz kaydasında gidiyor. 普段の練習について、まあ、1日2回朝と夜練習やってて、もちろん強い練習の段階は終わっているので、今はプレッシャーなくあとはその 体重を落とすその準備をやっているところです。対戦相手の印象を改めてお聞かせください。ラグビー作品の tasavvurunuz fikirleriniz neydi? ラグビー作品の diyebilirim ki yani Çok beşti tonun idmansı da reisi de 70 kilogram çekilerdesi de. Yani, bu bizim için hiç de değişmiyor tabii ki. Yani ben rakiplerime hürmetle yanaşıram. Karakterli rakipti. Ve düşünürüm ki Azerbaycan publikası için maraklı dövüş olacak. Aytenç Sıytev, maçın topu Rajin'de topu goyunu haytları senişin anıda. Çok güçlü bir topu muhtemiz ki. ただそのどういうレベル、まあ、ランキングとかは気にせずに、私はまあ勝つことを信じているし、面白い試合になると思います。今回アゼルバイジャンでの試合となると思うんですけど、いつもよりパフォーマンスとかコンディション何か違いはありますか？Bu defa ilk defa olarak Azerbaycan'da geçiriliyor bu tedbir. Yani evvelki tedbirlerle mukayesede yani sizin performansınızdan diyeyim, hislerinizden diyeyim ne cür tesiratlar var, ne cür performansı, yani farklı performans daha farklı göstermek istiyorsunuz yoksa aynı kadar dövüşünüzden mi? Yok tabii ki yani biz hemşire gibi ben dövüşe yani soğukkanlı yanaşıram. Bundan da ilave yani mesuliyet yani burada daha çoktu. Çünkü biz özellikle artık demeye ulaşı bir 10 ilden çoktu özellikle duruşumram. Ben artık Japonya, Amerika, yani bu gibi ülkelerde vuruşuram. Tabii ki mesuliyet çoktu ve 10 ilde çoktu ve dediğim ki ben burada vuruşuram. Gelen publikalara da ve çalışacağım ki hemşire ki maraklı dövüş göstereyim ve en azı da zirilişinde dövüş göstereyim, yatta kalan dövüş olsun. 10年ぐらいですね、まあ、そのアゼルバイジャンで試合やってないんで、今回10年以来の試合に戦いになりますんで、もちろんとても楽しみにしていますし、あとは少し、もちろんそのやっぱりそういう責任が重いっていうところを責任は感じていますんで、ただ、まあ、いつも通り冷静になって自分の試合、自分の戦いを見せていきますし、来てるファンの方、まあ、その方々に、まあ、そのいい試合、面白い試合を見せることを目指しています。ご自身で考える試合展開、どのような試合になるかなど言える範囲でお聞かせください。Dövüş hakkında tasarınız ne yönde? Yani karşıda olacak dövüşünüz hakkında ne formada gözlüyorsunuz? Yani dövüş belediyede sırf rakibe karşı hazırlık devam edip hazırlık demeye ulaşır rakibe. Yani her şey plan üzeredi. Yani sırf onun dövüşünü tehlil eden bir şey, analiz eden bir şey yani sırf her şey planlandı. Yani dövüşün gidişatında nasıldı? Olabilir ki dövüşün gidişatında biz taktikana değişebiliriz. Olabilir ki dövüşün gidişatında her şeyi vaktinden tez kurtarabilir. Mucho önce bunlar ne? Mesela tatakayın önce ne? Doğru fın tatakatti konu ka toka. Ata va maite va doğru tenga tsiyoyu ka toka. Mucho iro ara ara işte mani doğru fın tatakatti konu ka tino va. Mucho jibun de kime teyir nesi. Tada şia ni yotte va şia ni jokyo ni yotte va. Yari kata tatakayın iş kata o kayır kanunsey var mıdır? Tada sübete no jokyo, dona jokyo da yotte mo. Mucho tayyo de kiri yona kats katir yona. Renşu va yaptı kite imasinde. Jishin va motte mas. それでは日本のメディアからの質問です。高橋アナ、聞こえますか？はい、よろしくお願いいたします。今回、武田選手相手に、武田選手用の練習はしてきましたか？Böyle bir sual var ki, Takeda, yani dövüşçü Takeda karşı, idmançıya karşı, hansısa bir kusur hazırlığınız olup bu? Tabii ki var.
もちろんやってます。言える範囲でどういったところを、強くしてきたのか、やってきたのか教えてください。Diyebilirsiniz mi hansı cihetlerinizi daha çok meşgul ettirmişsiniz, yani sizin cihetleri daha çok hazırlaşmışsınız? Onu diyebilirim ki sırf yani rakibe karşı hazırlaşmışlar, yani onu dövüşte inşallah göreceğiz. Yer kota var mı? Çünkü ayten o yarı katan style, tatakayın style'in tayısırıyorsunuz cümbina de, sokuma da yiyemez. Deva, Takeda 選手のどこを一番注意しますか? Bəs Takeda dövüşün hansı belə deyə cəhətin daha çox diqqətə saxlamaq istəyirsiniz, diqqətli olmaq istəyirsiniz? Onu deyə bilərəm ki, yəni round başlayandan inşallah ki, üstünlüyə ələ almağa çalışacaq. Ta ki, roundun axırına qədər. Ataşı yer kotu var, məsələn, şiəyə hacimə qədər o varmadı. Cibunga yüzəndi, cibunga tisyoku. ポジション的にはその強くやっていこう、そこを目指しているので、そこしか言えないですね。じゃあ特にこう武田選手に対する例えば投げが強いとかレスリングが強いとかそういう印象、そういう部分での注意するところっていうのは聞けますかね。多分レイムサウチバスマさんたしたし準備なパンチングでやったしグラシ。Onu diyebilirim ki, yani nezarda tuttuğu güleş sistemi, yani onun özü için. Ataşı yerine var, Karina Style var, Karina Style de, tabi wrestling nari, masana punching nari, sonra Karina Style nano de, tonu style de kitemi ataşı var, cümle işte, masi şey, Karina yarı style de ataşı var, otayımızda. Sana kadar. Şu ayın naka de, iroyro tayyo şeyik to, o hana şare de itan desu ga, ムサイム選手が理想とするフィニッシュを教えてください。Dövüşü yani gelirken maraklı bir dövüş edeceğim ve sizin yani böyle diye ki gözleriniz sonluk ya da istediğiniz sonluk ne formada dövüşte? Yani baş vermemiş şey danışmamın manası yoktu bence. Yani ki dövüş baş tutan kim bileceksin ama. İma konu bade nantomu yenayın no de 試合が始まらないとなんとも言えないので、試合が始まるときは多分皆さんは見ると思います。どう何が起こるかっていう。以前にちょっと話しましたけども、自慢できるんけ、へんし、どうしてベルボーザー、わからんぐらい、ツイッターで配信して、ベレリエザー、メレリエザー、インシャルでどうしてザーブのザー。ムサイ選手は私は試合前にあんまり話すことが好きじゃないので、あとは、相手の武田選手がツイッターでいろいろと、なんかその投稿したっていうの投稿も見てますし、ただこれが彼の投稿で彼の意見で、私は何やるか、どんな試合になるかっていうのを試合前に話すことがあんまり好きじゃないので、何が起こるかっていうのを試合の時は皆さんは見ると思います。わかりました。じゃあ私からの最後の質問です。今回母国アゼルバイジャンで戦うということに関して、日本で戦うときと今回アゼルバイジャンで戦うとき、試合へ望む気持ち、精神的な部分で違いはありますか？Bir ahırıncı sualdı Japon mediasından ki, Japonya'da dövüş, yani tədbircəsində dövüşdə və bir də ki, Azərbaycanda dövüşünüzdə psixoloji cəhətdən, yəni dövüşə motivasiya olunmaq, dövüşə yəni yanaşmaq cəhətdən, psixoloji cəhətdən hansısa bir fərq var mı yəni? Mən həmişə müsahibələrimdə qeyd edirəm ki, yəni Japonya mənim üçün ikinci doğma bir vətəndir. Yəni mən orada, təbii ki, yəni orada publikanın idmançıya göstərdiyi rəğbəti, idmançıya göstərdiyi səmiyyəti təbii ki, yəni öz vətənimizdə də hiss edirik. Amma buna baxmayaraq, bu günlər Azərbaycanda keçirildiyindən görə, yəni 10 ildən artıq dediyim ki, burada vuruşmuruq, məsuliyyət 1-5 çoxdur. Baxmayaraq ki, öz vətənimizdə keçirilir. Yəni, nəyin bahasını oldu olsun, yəni biz orada qan da töksək, yəni əlimiz də qırılsa, qolumuz da qırılsa, biz yəni bu döyüşə ancaq qalibiyyətlə başa vurmağa fikirləşirik başqa isə. Mesela Japonya'da yaptığı şey var. Mesela Japonya'da kanki olma çok iyi şey. Fan support'u kas çok mesela atsı support'u atsı içimotu kanjitirin ode. Soko itsimo moriagatte şey yaptıymaz. Şi konka Azerbaycan'da mı mesela onajı ko fan no tsuyoi support'u yosoku şteymaz. Şi tada sano konka no çigai va yapa sekinin kan tii tokoro narin ode. そこは、今回アゼルバイジャンで、母国でやるので、そこの責任を持って、何が起こっても何があっても絶対勝つっていうのは、やっていきます。絶対勝ちます。
ました。私から以上です。ありがとうございます。ありがとうございます。日本のメディアから以上です。日本メディアのソフトウェアルジャーメディアのソフトウェアルジャーメディアのTofik, artık 33 yaşınız var, bir idmançı için hiç de az yaş değil. Ümumiyyətlə, bu döyüş sizin kariyeranız için hansı əhəmiyyət kəsb edir və ümumiyyətlə, kariyeranızı devam etdirməyi düşünürsünüz? Azərbaycan media kanalının bir sorusu var. Müsaade edin, 33 yaşında. この今回の試合は、ムサイエフ選手にとってはどういう重要性があるのかと、あとは今後のキャリアについてどう思っていますか。Maraqlı sualdır. Amma bu elə mənim üçün, yəni belə deyək, mən siz deyirsiniz az yaşım yoxdur. Təbii ki, yəni, mən bu idmana başlayanda, yəni mən karyeram dövründə heç vaxt mən yaşı fikirləşməmişəm. Bir idmançı ki, yaşı fikirləşirsə, artıq o yüzə karyeranı qurtarmağa fikirləşir. Mən belə başa düşürəm. Düşünürəm ki, elə mən vuruşacağam, elə mən Azərbaycan belə deyək, Azərbaycan MMA tarixində, yəni bir iz qoymuş idmançı kimi deyə bilərəm ki, Hələ mən bu ölkəyə lazımam, deyəni, mən bu vətəndə elə özümü o arenada görməyə, elə arenadan getməyi düşünmürəm. Düşünürəm ki, mən bu Azərbaycana lazımam. Özümüzdən sonra gələn gənclər yetişdirib öz yerimizə çıxardandan sonra onda kariyerəm başa vurmağı düşünürəm. Bravo! Но кайта то, что вам нужно 33 歳っていうふうに言われているけど、私はこの格闘技このやるときはもちろん年齢のところを考え気にせず、年齢考える選手は自分のキャリアを終わることを考えている選手だと思うので、私は自分のキャリアを終わらすつもりもなく、もちろんアズルバイジャンの MMA、アズルバイジャンの格闘技にこれからもたくさんいろいろと貢献していきたいし、若い世代がちゃんと代わりに戦えるような状況がきちんと整った時点で私はキャリアを終わらすつもりです。Bir müddət öncə kariyeranızı məhz Rizin təşkilatında bitirəcəyinizi bildirmişdiniz. Bəs buna səbəb nədir? Niyə məhz Rizin kariyeranızı bitirmişdiniz? Azərbaycan media kanalının üç dostunun sorusu, izin Musayev Senşu ga cibun no kariyo Raijin'de uvarası diye funa hapyo işta iştan desiyordu. Sonra doğu mu olmaz kato? Siz suala ben böyle cevap verdim. Yani bir insanın diyerdim ki kesmişi yoksa yani onun geleceği de olabilmez. Yani ben haradan meşhurlaşmışam. Yani hiç o zaman o yaktan çıkarmıram. Yəni, xüsusilə də müsahibələrimdə qeyd edirəm ki, yəni, mən Rizində tanınmışamsa, yəni, ona görə ki, mən kariyerimi Rizində başa vuracam. Yəni, bir insan ki, keçmişin unudursa, yəni, onun gələcəyi də ola bilməz, dediyim kimi. Ona görə mən kariyerimi gələcəkdə hər hansısa bir istəyir, UFC ilə də kontrakt bağlasam, orada da döyüşsəm belə, yəni, mən axırında döyüşümü Rizində vuruşu başa vuracam. その理由としてはですね、まあ、その私は過去を忘れるような人ではなく過去をとても重要にしている人なので私はライジンで有名になった選手 で今でもライジンで有名ですし今後も、もちろん、例えば最後の試合例えば UFC でやったとしても絶対には最後の試合はライジンでやって終わらせたそういうふうに思っています。よろしいでしょうか。もしかしたら質問は最後に日本のアスリートで、ファイティングをお願いします。よろしくお願いします。日本のアスリートで、ファイティングをお願いします。お願いします。それでは、武田浩二選手のインタビューを行いたいと思います。まずは、大事なオフィシャルからの質問です。いよいよ大会まであと2日となりましたが、現在の心境についてお聞かせください。覚悟はもう決まってるんで、まあ、いつも通りなインタビューになっちゃいますけど、やるだけだし、であとはもう、なんだろう、異国の地、アゼルバイジャンの戦いってなって、こうまあ、アウェーっていうのもありますけど、まあ、今までたくさんレスリングを通して経験はしてきたんで、だから別にそこにこう変な感じもしないし、だそういう意味でもこう、すごい懐かしいなっていう感じはすごいしますね。だから時差とかもすごいちゃんと時間を逆算してフライトの時に寝る時間も決めて寝るようにしたんで、だから時差もすごい感じてないんで、まあ、いつも通りです。Japon medyasından sual oldu ki, 2 gün yani sonra dövüşte yani tesiratlarınız neydi dedi, az meşkleriniz neydi dedi. Yani dedi ki meşklerimi tamamlamışam tam şekilde. Bir
dəfə Azərbaycanda oldu, biraz fərqlidir bizim üçün. Ancaq təbii ki, biz yəni, ilk dəfə deyil, daim döyüşmüşük, döyüşürük və buna görə də yəni, biz çıxıb döyüşümüzü göstərəcəyik və təbii ki, jetlag yəni, məsələsində belə vaxt fərqini də biz nəzərə almışıq ki, hansısa bir çətinlik problem yaratmasın bizə. Bütün hər bir cəhətdən yəni, döyüşə hazırlaşmışıq, çıxıb öz döyüşümüzü, öz döyüş üslubumuzda döyüşümüzü də eləyəcəyik. もう印象も何もトップファイターなんで、まあ、立場的に言えばなんだろうベルトも何もかかってないですけど、まあ、挑戦者側なんでだからもう自分の持ってるものを全部出し切れて、まあ、いい結果になると思ってるしで逆に対戦相手のムサイフ選手からしてみたら、まあ、そんな試合にさせないもう自分の試合をして終わらせると思ってるんで、まあ、そこは試合してみて蓋を開けたらどんな展開になるか分かんないですけど僕は僕の持ってるものを全部出そうと思ってるんでだから印象というよりももうムサイフ選手の印象というよりも武田浩二がどういう試合展開を持っていけるかっていうゲームプランでいきたいなと思ってます。Yapon mediasından böyle bir sual oldu ki, rəqib haqqında, rəqibiniz haqqında təsirətləriniz necədir? Yəni, qeyd edilər ki, rəqibim təbii ki, professional döyüşçüdür. yəni, güclü şansları var, potensialı böyükdür. Ancaq təbii ki, indi mənim də şanslarım var, mənim də şansım böyükdür. Mən də, yəni, çıxıb artıq mən öz döyüşümü göstərəcəm. Nə olacağını döyüş göstərəcəm. ご自身で考える試合展開、どのような試合になるかなど言える範囲でお聞かせください。それはもう日本のファンの方々は、まあ、思ってる通りのゲームプランになるのかなと思ってますね。まあ、そのくらいしか言わないです。Belə bir sual əlavə oldu ki, döyüş haqqında, necə bir döyüş olacaq haqqında fikrini soruşdular təkədə döyüşçüdən və qeyd elədi ki, Yapon tərəfdarları, azərkeşləri, tərəfdaşları nə formada döyüş arzuluyorlarsa, istəyirlərsə o formada döyüş olacaq. Ancaq bu məlumatı verə bilərəm. Sonra da, 日本のメディアからの先ほどのゲームプランという話があったんですが、一番ムサイフ選手の警戒する部分ちょっと改めてお聞かせ願いたいと思います。まあ、打撃ですよね。もうそこはもうインファイトしても勝てないんでそこの展開に関してはハンドスピードの速さもそうだしいろんな展開のところでも能力的にはムサイフ選手の方が上ってこう見られてるしで僕もそこはもう認めてるんでだからもうそこが一番こう要注意しなきゃいけない展開かなと思いますね。Yapon mediasından böyle bir sual oldu ki, Müsayev'de yani esas dikkat edeceğiniz məqam hansıdır? Qeyd edildi ki, yani Müsayev çok sürətli şəkildə döyüş aparır. Əlindən döyüş əsnasında əlindən çox sürətli şəkildə istifadə edir. Əsas yani dikkat ona ayıracağım ki, yani sürətdə uduzmuyum rəqibə. では逆にムサイフ選手に武田選手がここは絶対に負けてない、負けていないと。どんな部分、どんな部分、それみんな分かってると思うんですけど、組ですね、そこで勝負するしかないですね、まあ、それでこう負けてないというよりも、そこはやってみないと分かんないんで、だからこう組の展開で勝負したいと思うし、であとは打撃の打撃も打撃で、いけるところはよいしょよいしょで持っていきたいなと思ってますね。Bəs eyni qayda, yəni əks sual verir ki, bəs siz nə fikirləşirsiniz ki, sizin sizdən Tovuz Müsayevin çəkinəcəyi, belə deyək, diqqət edəcəyi məqam hansıdır? Qeyd edir ki, yəni indi döyüşdür burada hər bir cəhətdə fikir vermək lazımdır. Ancaq ümumilikdə yəni hansısa bir məqam, yəni onun əvəzində bir şey deyə bilmərəm. Hansısa bir məqam. Bu döyüş, döyüş. Mən öz döyüş üstündə döyüşəcəm, döyüşümü göstərəcəm. Rəqib də eyni qaydada nə olacağını döyüş göstərəcək. 前回のグスタボ戦後に今後の展開はない、先が見えないというコメントもあったと思うんですが、その後どれくらいからどういう気持ち、考えで切り替えてこの試合に向かってきたんでしょうか。最初はもう本当に分からなくて、格闘技が。だからこう原点に帰ろうと思って、格闘技の楽しさ、素晴らしさとか、そういうのとかを抜きに、自分自身がこう体を動かして楽しいっていうことをまず思い始めようと思って。だから勝ちたいから格闘技をやるとか負けないために格闘技をやるとかそういうんじゃなくて純粋に格闘技を楽しむためにと思ってであとはまあダメージも蓄積もあったんで、まあ、1ヶ月半2ヶ月くらいかは体を休めてそこから徐々にこう、まあ、運動をしていって格闘技の楽しさっていうのをこう心の底から感じてでそこからまたやりたいなと思い始めたんで
だからいつぐらいかな、6月くらいかな、そのぐらいからこう格闘技をまた、まあ、MMA か始めましたね、体作りを。Japon medyasından böyle bir sual olduğu için bir kısa bir müddette yani Takeda idmançı dövüşçü yani uzaklaşmak fikrinde gelinmişti. Belki uzaklaştı bu idman növünden. O yani soruşdular ki səbəb nə oldu qayıtdınız buna? Yani dedilər ki məndə yani qalib gəlirəm və ya da məğlub oluram deyə məqsədim o deyil. Mənim məqsədim mən bu idmandan həzz alıram, MMA-dan həzz alıram, döyüşdən həzz alıram və bir müddət sadəcə istirahət eləmək istədim və istirahət elədim və iyun ayından bu iyun ayından təzədən artıq başladım. の以前のインタビューでこれで格闘技人生が終わってもいいそれぐらいの覚悟があるとおっしゃっていたと思うんですが、この試合の先に何を見ていらっしゃるのか、そして武田選手自身何かその格闘技人生のゴールというのはなんとなく今の時点で想定想像されているのか教えてください。もうこの試合に全部かけてるつもりでいるし、であとはやっぱり僕は USC っていうトップ団体を見て格闘技を始めた人間なんで、だからそこの舞台に立つためにはやっぱ乗り越えなきゃいけない壁だと思ってるし、やっぱこんなところで立ち止まるわけにもいかないって思ってるんで、もう試合で次の試合で終わってもいいって覚悟ももちろんありますけど、先のことをこう見据えて考えるとやっぱもう USC っていう舞台に出たいなと思ってるし、で出るためにはどうすればいいのかって言ったらやっぱ目先の試合を勝ちに行く、でやっぱライジンっていう舞台で戦わせてもらって、ここまで大きな舞台で試合をさせてもらって、やっぱライジンでまずトップ選手たちを倒してそこでこう行きたいなって考えてますね。ヤポメディアスの diğer bir sağ oldu ki sizin yani dövüşçü kimi böyle de gayet dövüşçü kimi məqsədiniz nədir? Bundan sonraki məqsədiniz nədir? Bu dövüşdən sonraki qeyd elədi ki, əsas məsələ yəni burada əsas məqsədim bu döyüşdə qalib gəlməkdir və bu döyüşdə qalib gəldikdən sonra artıq UFC-də yəni iştirak etmək istəyirəm. Ancaq təbii ki, onun üçün ilk olaraq mən bu döyüşdə qalib gəlməliyəm və bütün gücümü artıq bu görüşə sərf eləmişəm ki, qalib gəlim və UFC yolunda artıq yoluma davam edeyim. これまでもずっとこう試合前は怖い、練習終わっても辛いというお話だったんですが、今回のムサエフ戦、まあ、あの人ではない強さというコメントもあったと思います。今までの対戦相手に比べてその恐怖感、恐怖心というのはどれぐらいなんでしょうか。いや どうなんだろうな、そこら辺は、まあ、まあ立場とかもいろいろあると思うんでこういう心境になってると思うんですけど、まあ、やっぱライト級グランプリを制覇している選手で、ベラトールでももうトップ団体でトップランカーのトイ・クムサイ選手とっていう重圧の中で、やっぱりこう日本人選手が2人しか出てない、僕と鈴木選手だけで、やっぱ抜擢されてるからこそやらなきゃいけないとかっていう気持ちの重圧感とかでこうやっぱ毎日辛い思いとかはしてたと思うんですけど、まあ、やっぱそれを乗り越えてきたのは僕だけじゃなくて、やっぱ他の選手も一緒だし、で僕は乗り越えてきた家庭で仲間だったり家族だったりっていうのがすごいサポートを支えてくれたんで、だからそれがすごい力になってるんで、重圧もすごいありますけど、だけどサポートがあったからこそ乗り越えてこれた壁なんで、だからこう壁はそんなに高くないと自分で感じてますね。高いですけど高くない、まあ、そういう感じです。Japon medyasından sonuncu sual belə oldu ki, yəni siz müsahibə yəni hansısa bir nöqtədə çəkinirsinizmi? Yəni hansısa bir nöqtədə çəkindiniz mi, rəqam var mı? Qeyd edir ki, yəni təbii ki, müsahibə yəni professional döyüşçüdür və həmişə ən üst səviyyələrdə döyüşlərdə iştirak eləyir. Əlbəttə hər bir idmançı yəni çəkinməlidir. Yəni məndə də əlbəttə ki, hansısa bir böyük bir yəni maneələr, çətinliklər olacağını düşünürəm növbəti görüşdə. Ancaq təbii ki mən yəni mənim də təcrübəm var. Yəni güclü məşqlərim olub və ailəm, dostlarım, ətrafım, tərəfdarlarımız mənə dəstəkdir və mən bütün bu gücü özümdə hiss edib yəni qalib gələ biləcəyimi düşünürəm. Otaşkara icodes. Arigatou gozaimasu. Arigatou gozaimashita. Suika de Gonkaku Matsuyama-san onegai shimasu. Hai, yoroshiku onegai shimasu. Onegai shimasu.今回セコンドに中村凛也選手がついているかと思います。その中村選手との練習、あるいは戦略を含めて海外経験も多いかと思いますけど、どんな力になっていますか？どんな力？力は力っすね。別になんか、まあでもなんだろう、中途半端な関係性の方ではないんで、凛也さんは。うん、なんだろう、ちょっとこう言い方を変えると、本当別にケツの穴まで見られてもいい存在なんで、
だから本当全部をこうもう任せられるような存在、だから本当なんだろう、あの宮田先生とはまた違った信頼感ですね。宮田先生は師弟関係の中での信頼感だったりとか全部を預けられるっていう意味合いですけど、凛也さんに関してはやっぱ先輩後輩の関係性なんで、でその中でもこう先輩後輩を超えた関係性だと僕は思ってるんで、だからこうもう全部任せられる、でプラス宮田先生と同じっていうところで言ったらレスリングで、あともう一個違うところがやっぱ USC っていうトップ団体で今試合してるんで、凛也さんはやっぱそういう海外選手、トップ選手たちと試合をしてきたっていう中でのやっぱりこう支持だ、あのそういう経験がある人が支持してくれるからこそやっぱ信頼性もあるし、であとはやっぱりこう居心地のいいようなセコンドなんで、すごい気が楽ですね、めちゃくちゃ。Böyle bir sual olmuş ki, yani Takeda dövüşçünün böyle de məşqçisi hakkında sual olmuş ki, məşqçinizle yani necədir münasibət, nə yerdədir? Yani gedirik ki, yani Nakamura adı, Ryan Nakamura'dır ve UFC'de yani dövüşen bir məşqçi olub ve təcrübələri çoxdur. Yani çok yaxşı da yani böyle de əlaqələrimiz var. Yani ona göre de çok şey öğrenirim ondan, çok ben treningimde, benim meşlerimde çok destek olur, çok kömek olur benim ilerleyişimde, inkişafımda. Ona göre çok yaxşı vəziyyətdədir. Yani belki benim meşçim Miyata meşçisi olub, ancak indi Nakamura meşçisidir. Onun da təcrübəsi büyüktür ve bu təcrübələrlə yararlanmağa çalışır. もう一件、もう一個だけ、やってみなければわからないかと思いますけれど、その体制で対ムサイ君の攻略方法は見えてきている。もちろん。もちろん。それだけです。Sonda bir dəqiqləşdirmə, belə bir sual, yarı sual kimi oldu ki, yəni Tofiq Musayevin döyüş üslubu haqqında yəqin ki məlumatınız var, nə formada döyüşəcək, nə gözləntiniz var, dedi, əlbəttə ki bilirəm. Yəni özüm özlüyündə onun döyüş üslubu necə döyüşəcək, necə döyüş göstərəcək təxmin edirəm və ona görə də hazırlığımı eləmişəm. Sualınız var, yapın döyüşçüyə, şimdi yeri mediyamızda. Başka da dövüşmeye ne diye istiyorsun? Yine bu hafta şimdi başka da dövüşüyor mu? Bu konuda Baku'da mı tatakalın kadar? Bu konuda Baku'da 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 tatakalın kadar? Bu konuda Baku'da乗り込んでいくっていう形なんで、だから心境というか逆にこう海外から日本に来てくれる人たちはこんなに辛い思い、まあ、大変な道のりをこうしてやっぱ試合しに来てくれてるんだっていうやっぱ感謝がすごい生まれましたね。でやっぱ大変だけどそれをいつも海外の選手はやってくれてるんで、だからそれがたまたま僕のターンになっただけだなって感じです。Əlbəttə ki, həmişə öz ölkəmdə döyüşürdüm, ancaq bu dəfə Azərbaycanda, yəni Azərbaycanda döyüşürəm. Bu həm çətindir, həm fərqli istidir. Təbii ki, o qədər uzun müddət həm vaxt fərqi var, həm yol fərqi var, yorğunluq da olur. Təbii ki, çətindir, ancaq fikirləşmək lazımdır ki, yəni Azərbaycan döyüşçüləri və digər döyüşçülər həmişə Yaponiyaya gəldilər döyüş üçün. Onların çəkdiyi əziyyətləri, onların çəkdiyi çətinlikləri mən özümdə hiss edirəm ki, artıq nə qədər əziyyət çəkiblər, çətinlik çəkiblər və özündə onlara qarşı bir rəğbət, təşəkkür bir hissi var. Onlar həmişə eləyiblər, bu dəfə də mən çətinlik çəkirəm, yəni belə deyim, mən gəlmişəm. Yəni idman da belə olmalıdır, çox normal qarşıdır. Bir şey deyəcəm. Başqa sual var, yoxsa ikinləşdirə bilərik. イーファイターの安藤と申します。よろしくお願いします。お願いします。すみません、2点ほどお願いします。はい。ちょっと現地の空気を知りたいんですが、今回対戦するムサイフ選手がその格闘家としては本当に国の英雄というの存在だと思うんですが、その武田選手今現地されてそのアウェー感って感じられてますか？なんかそういう出来事がありましたでしょうか？出来事というか、なんだろう、昨日、まあ、僕減量してるんで飯食ってないんですけど、まあ、こっち着いて買い出しリカバリだったりとか、あとはこうケバブ屋、まあ、リンヤさんとかと行ってたんですけど声かけられたりとか、あと車乗ってる人があれだ、ムサイフ選手のセコンドの人が車乗っててプップってクラクション鳴らされて、でそれでコンディションどうだみたいな、なんかちょっと話しかけられたりとかして、なんかアウェーとかそういうの感じなかったですね。なんか僕はなんだろう、敵対視というか、まあ、やっぱアウェーの国なんでそういう風に感じてましたけど、だけどやっぱ
まあ、みんな人間なんだなっていう、国は違えど国境は違えどみんな普通に人間だし、なんか敵対視とかそういうのは別にあったけどなかったですね。なんかみんなすげえあったけえなと思って、まあ、別にそれでうぬぼれてるわけじゃないですけど、すごいあったかい国だなって思いました。Böyle bir elave israf oldu Japon medyasından ki Tövbe Müsaib evet Azerbaycan'da tanınmış idmançıdır ve siz onunla görüşeceğinize göre indi siz de Azerbaycan'da yakın ki yaxşı yani, tanıyırlar görüşdən əvvəl. Qeyd edirlər ki sizə qarşı hansısa bir təzyiq, hansısa bir nəsə bir hadisə oldu, yani hadisə olduğunu təzyiq nə formadasa. Qeyd edir ki yox elə bir formada əlbəttə tanıdılar məni, dedi şəhərə çıxmışam yani alış-veriş olsun və ya da ki yoldaşlarla çıxanda tanıyanlar oldu əlbəttə ki tanıyırdılar səs məsələn təşkil danışır, danışmaq istəyirdilər məndən. Ancaq isti formada yani çox isti qarşıladılar, çox xoş qarşıladılar. Əksinə heç bir təzyiq, heç bir şey olmadı. Çox xoş qarşılandı.今これまでの中でかなりこの試合の先の中で UFC という言葉が何度か出てきたと思うんですけど、今回その思いの中でムサイキ選手っていう世界的にもトップ選手と戦うところで、もちろん結果もそうなんですが、そのご自身 そのハイライトリールといいますか、まあその得意 そのここが見せるところっていうのも UFC に行くためには求められる選手としては部分だと思うんですが、その日本の中でやはり武田選手っていうと、すみませんジャーマンがっていうような凄さがジャーマンがっていうようなイメージありますけど、今回それに対する意識っていうのはありますか？いやないですね。なんだろう、内容よりもやっぱ勝ち負けが、まあ僕が今言える立場じゃないですけど、連敗してる状況なんで、やっぱ勝ち負けがすごい重視されると思うんで、まあだからこそ、まあ、勝ちが欲しいって感じですね。別にこうなんだろう、内容には今はこだわってないです。Japon medyasının növbəti sualı oldu ki, yani Takeda döyüşçü qeyd eləmiş ki, mən bu döyüşdə qalib gəlib artıq UFC yolunda irəliləmək istəyirəm, orada da iştirak eləmək istəyirəm. Mən sualı oldu ki, siz bu UFC-də iştirak eləmək üçün hansısa tələb olunan bir nəsə bir bacarıq mı deyim, hətta döyüşdə hansısa bir formada qalib gəlmək tərzi var mı? Qeyd elədi ki, yox, elə bir formada elə bir yəni tərzi yoxdur, öz içində də belə bir hansısa qalib, belə formada qalib gəlməyəm deyə bir nəsə bir məqsədim yoxdur. Əsas məqsəd qalib gəlməkdir və UFC-də də həmçinin qalib və məğlub olmaq, əsas buna baxırlar. Orada nə formada qalib gəldin, ona çox baxmırlar və mən də ona çox əhəmiyyət vermirəm. ファイティングポーズお願いいたします。